Şəmkirdə quldurluq hadisəsi baş verib. Hadisəni törətməkdə şübhəli bilinən sevgililər isti izlərlə saxlanılıb. Rayona qonaq gələn şəxsin telefonunu əlindən alan sevgililər dəmir parçası ilə zərər çəkənin sağlamlığı üçün təhlükəli zorakılıq ediblər. Şəmkirə istirahətə gələn şəxs gözlənilməz hadisə ilə qarşılaşıb. Burada ona qarşı həm soyğunçuluq, həm də zorakılıq hərəkətləri olub. Həmin şəxs Şəmkir rayon polis şöbəsinə ona qarşı edilən cinayət əməlləri ilə bağlı şikayət ərizəsi ilə müraciət edib. Araşdırmalar zamanı məlum olub ki, Gədəbəy rayon sakini Orxan Şahbudalov tanışı Həzər Məmmədova ilə tamah məqsədi ilə özgənin əmlakını qanunsuz və əvəzsiz ələ keçirmək məqsədi ilə Şəmkir rayonuna gələn şəxsi silah qismində dəmir parçası ilə hücum edib. Həmin şəxslər zərər çəkənə müxtəlif bədən xəsarətləri və seksual xarakterli zorakılıq göstəriblər. Məsələ ilə bağlı Şəmkir rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Həmin şəxslərdən Orxan Şahbudalov həbs olunub. Həzər Məmmədov barəsində isə ev dustaqlığı həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.